Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Martın 16-sı saat 00:05 radələrində 1993-cü il təvəllüdlü Əli Seydlinin paytaxtın Sabunçu rayonunda yaşadığı fərdi yaşayış evinin qarşısında ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı Əli Seydlinin ürək nahiyəsindən kəsici deşici, üz nahiyəsindən isə küt alətlə yetirilmiş fəsarət nəticəsində qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 121-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Cinayəti törətməkdə şübhəli bilinən şəxslər in müəyyən edilməsi üçün prokurorluq və daxili işlər orqanlarının əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən zəruri tədbirlər həyata keçirilir.